Hər vaxtınız xeyir olsun. Üçüncü mövzumda xoş gördük hər birinizi. Artıq iki mövzuda mən düşünürəm ki, izah etdiyim motivasiya, iradə, güc anlayışı, psixoloji məqamlar. İndi gəlin onu yavaş-yavaş tətbiq edək ingilis dili öyrənmə üzərinə. Bu günləri ingilis dili öyrənə bilməyənlərin 50%-i əgər bunu bu metod ücbatından edə bilmirsə, ki, yanlış metodlar seçirlər və yanlış metod seçdiyimiz halda nə qədər işləyirsən, heç bir faydası olmayacaq. Amma 50%-i də dostlar, sırf olaraq psixoloji məqamlara görə təslim olar. Və bu psixoloji məqamların içərisində ən mühüm cəhətdə, indi iradə, motivasiyadan kənar, insanların hər şeyi tez zamanda əldə etmək istəyidir. Mən başa düşürəm, kapitalizm dövründə yaşayırıq. Bu günləri elə bir dövrdür ki, məsələn, 10 il, 20 il çox getməyək. Əvvələ getsək, baxarıq ki, insan bir sifariş eləmək üçün bəzən günlərlə, həftələrlə gözləyirdi. Bir kitab almaq üçün kitabxanada növbəyə düzlərdi. Amma bugün o dövr deyil, internet əlimizin altında istədiyimiz vaxtı sayta daxil oluruq. Bir klik bəs edir ki, bir neçə gündən sonra həmin məhsul istər okyanın o tayında da olsa bizim evimizdə olsun. Və insan artıq kənar tələbatlarını bu şəkildə tez həyata keçirdikcə düşünür ki, o zaman mən hər şeyi edə bilərəm. Yəni, əgər bir halda ki, istədiyim bir paltarı, bir texnologi vəsaiti və başqa bir şeyləri qısa müddətdə əldə edə bilərəmsə, o zaman mən bacarıqlarımı da qısa müddətdə əldə edə bilərəm və düşür ki, dili tez öyrənmək eşqinə və bundan da kursların əksəriyyəti məharətli şəkildə istifadə edirlər. 30 günə kurs öyrədəcək, 40 gün öyrədəcək, bir ay öyrədəcək və ora insanlar axışır. Fikirləşir ki, müasir dövrdə, əvvəlki dövrdə deyil ki, yəqin ki, onlar nə isə bilirlər, onlarda nəsə seyirli çubuq var, mən gedim, 40 gün öyrənəcəm. Və gedirik, nəticədə bəllidir zatən, heç bir uğur qazana bilmir. Dostlar, başa düşməliyik ki, yəni bizim orqanlarımızın hər birinin bir işləmək funksiyası vardır. Məsələn, mən bunu dəfələrlə həmişə misallar üzərindən göstərirəm ki, insan çoxlu yemək yeyib mədəsindən tələb edə bilməz ki, tez elə bunu 20 dəqiqəyə həzm elə, düzdürmü? Sən istəsən də həzm eləməyəcək, çünki onun həzm prosesi var, funksiyası var, işləmə mexanizması var. Eləcə də beyin bir az, dostlar. Başa düşməliyik ki, biz bir halda ki, öz ana dilimizi bu qədər bütün günü praktika edək də bunu bir neçə il üzərindən öyrəniriksə, necə ola bilər ki, xarici dili sən elə cəmi 3 ay içərisində öyrənəsən. Amma mən istəyirəm ki, siz burada başa düşəsiniz ki, niyə biz tələsirik? Bayaq dediyim faktorlara görə. Çünki niyəni biləndə artıq nə və necə daha rahat hala gəlir, dostlar. Ona görə də unudun o qısa zamanda nə əldə etməyi. Çünki gözləntini doğru qoyduğumuz zaman expectation and reality var. Mən bir dəfə bu barədə video çəkmişdim. Gözləntilər və reallıq. Yəni, gözləntini reallıqdan üstün qoyarsansa, o bir zaman o gözlənti reallığa uyğun gəlmədiyi halda insana depressiya başlayır. Çünki axı qoymuşsan, axı 40 gün öncəsində öyrənəcəksən, amma reallıq başqa şeydir. Amma insan reallıqla gözləntini doğru qoyarsa, məsələn, mən bir il yarımdan sonra filan səviyyədə olacam, artıq 3 aydan sonra, 40 gündən sonra sən İngilisə danışa bilməsən də, həvəsdən düşmürsən, çünki deyirsən ki, belə olmalıydı onsuz da, mən gözləmirdim ki, 40 gündən. Bax, o zaman artıq sənin o digər mövzada izah etdiyimiz o motivasiya faktorun da, belə deyək ki, sənə dəstək olacağını olur. Yox, əgər sən əgər özvə 40 günlük motivasiya hazırlayırsansa və 40 gün içərisində bunu öyrənmək zaten mümkün deyil, ondan sonra motivasiya da gedir, həvəs də gedir, maliyyən də itirirsən və psixologiyan da körənir və ən əsası da təbii ki, zaman məsələsi var ki, zamanı da geri qaytara bilmək. Ona görə dostlar, səbirli ola, dil öyrənmə prosesi zaman alır. Həmişə də bunu deyirəm ki, onsuz da biz bu həyatı yaşayırıq, onsuz da bu günlər, həftələr, aylar və illər gedir, onsuz da bu bir il gəlib keçəcək. Əgər sən gözləntini doğru qoyarsansa, bir ildən sonra artıq nəticəyə varacaqsın. Yox, əgər gözləntini doğru qoymasan, bir gün o kursda, bir gün bu kursda, bir il tamam olur, bayaq dediyim məsələlər heç nə əldə edə bilmirsən və çox da əsəbləşirsən və hamıya da qarşı inanlı itirirsən. Ona görə dostlar, gözləntimizi doğru qoyaq ki, reallıqla üzləşəndə artıq bizdə heç bir motivasiya əksikliyi baş verməsin. Uğurlar, sağ olun.